Ukrayna silahlı qüvvələrinin bölmələri Xarkov yaxınlığında əks hücuma keçib. Bu barədə Ukrayna quru qoşunları məlumat yayıb. Bildirilir ki, bu Ukrayna xalqının məğlub edilməzliyi, rusların hazır ehtiyatlarının olmaması, işğalçı qüvvələrin ruhdan düşməsi və ən azı LDNR adlanan birləşmələrin geri çəkilməsi sayəsində mümkün oldu. Yaraqlılar evlərinə qayıtmaq üçün Rusiya ordusunun hissələrini tərk etməyə başlayıblar. Moskvalılar unudublar ki, satqınlar həmişə satqın olaraq qalırlar deyə məlumatda qeyd olunub.